26 fevral Xocalı soyqırımı ilə bağlı anım tədbirləri dünyanın bir neçə ölkəsində təşkil edilib. Niderland Krallığında Xocalıya ədalət şüarlı billboard quraşdırılıb. Niderlandda yaşayan azərbaycanlılar Ermənistanın Haqada yerləşən səfirliyi qarşısında səssiz aksiya keçiriblər. Aksiya zamanı iştirakçılar havaya səssiz etiraz rəmzi olan ağ rəngli şarlar bıraxıblar. Sonda isə imzalanan bəyanat səfirliyin poçt qutusuna atılıb. Bəyanat qoyulan zərfin üzərinə Xocalı soyqırımının 29-cu il dövrünə həsr edilmiş markalar yapışdırılıb. Polşada da Xocalı soyqırımı alınıb. Varşavanın mərkəzi meydanında Xocalı faciəsini əks etdirən məlumat və fotolar olan bukletlər şəhər sakinlərinə və turistlərə paylanılıb. Meydanda həmçinin Xocalı soyqırımı ilə bağlı sərgi də təşkil olunub. Burada şəhər sakinlərinə Azərbaycan nemətləri və çay təklif olunub. Çay fincanları üzərində yerləşdirilən QR kodlar vasitəsilə Xocalı soyqırımı ilə bağlı geniş məlumat əldə etmək mümkün olub. Bundan əlavə Polşa Seyminin bütün deputatlarının şəxsi meyllərinə Xocalıya ədalət bəyanatı, faciə haqqında Polşanın informasiya portallarına isə geniş məlumatlar göndərilib. Xocalı soyqırımının qurbanlarının xatirəsinin yad edilməsi və Qarabağ həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması üçün Mədəniyyətlər Arası Əlaqələr Gənclər Birliyinin təşkilatçılığı ilə İtaliyanın Venesiya şəhərində Qarabağ həqiqətləri adlı informasiya sərgisi keçirilib. Sərgidə 30 il ərzində işğal altında saxlanılmış şəhərlərdə törədilmiş vandalizm aktlarına və Xocalı soyqırımına aid fotoşəkillər nümayiş etdirilib. Sərgidə eyni zamanda Qarabağın mənəvi simvollarından birinə çevrilmiş sarı gəli musiqisinin sədaları altında rəqs nümayiş etdirilib. Xocalı soyqırımının 29-cu il dönümü Norveçdə də anılıb. Norveç Azərbaycan Gənclər Təşkilatı video çərx hazırlayaraq geniş platformalarda paylaşıb. Bununla da gənclər Xocalı həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq istəyiblər. Xocalı həftəsi çərçivəsində İsveçrə Konfederasiyasının Bern şəhərində anım tədbirləri keçirilib. Bern şəhər mərkəzi meydanında Xocalıda qətlə yetirilən uşaqların fotoşəkilləri, ad, soyad və yaşları, eləcə də Just for Xocalı.org saytına yönləndirilən QR kod olan uşaq maketlərindən ibarət sərgi nümayiş olunub. Digər şəhər, Cenevrədə də Xocalı soyqırımı ilə bağlı maket sərgi keçirilib. Şəhər sakinləri tərəfindən maraqla qarşılanan sərgidə Xocalı faciəsi ilə bağlı ətraflı məlumatın yer aldığı broşurlar paylanılıb. Erməni vandalizminin qınanılmasının, Xocalı soyqırımının tanınmasının vacibliyi qeyd olunub. Xocalı qurbanları Almaniyada da anılıb. Münhen şəhərində Xocalıda törədilmiş qətliyyən barədə sakinlərə məlumat verilib. Almanya'nın digər şəhəri Berlində isə Brandenburg darvazası önündə yerləşən Paris meydanında Xocalı soyqırımı qurbanlarının xatirəsinə həsr olunmuş maraqlı flashmob təşkil olunub. Flashmob zamanı meydanda Xocalı yazısını əks etdirən xüsusi şamlar yandırılıb. Gürcüstanın Azərbaycanlıların yaşadığı Manyolu şəhərində 29 il 9 ay Xocalı soyqırımından Şuşanın Azadlığına dək adlı tədbir keçirilib. Tədbirdə Azərbaycanın Gürcüstandakı səfirliyin əməkdaşları, QVM Kartlinin yerli hakimiyyət strukturlarının rəhbər şəxsləri, ziyalılar, Gürcüstan hakimiyyətinin nümayəndələri və s. iştirak ediblər. Qazaxıstanda da Xocalı soyqırımının 29-cu il dönümü anılıb. Xocalı soyqırımı qurbanlarının xatirəsi yad edilərək ermənilərin törətdikləri vəhşilik ictimaiyyət nümayəndələrinin diqqətinə çatdırılıb. Xocalıya Ədalət Beynəlxalq Təbliğat Təşviqat Kampaniyası çərçivəsində Xocalı soyqırımı haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması məqsədi ilə Amerika Birləşmiş Ştatlarının Florida ştatında da tədbirlər keçirilib. Xocalıda törədilmiş qətliyyəmə dair faktları əks etdirən rəqəmsal plakat olan xüsusi avtomobillər şəhərin mərkəzi küçələrində hərəkət ediblər. Rəqəmsal plakatlarda Xocalıda ermənilərin törətdiyi qanlı cinayətlər haqqında məlumatlar və soyqırıma aid fotoşəkillər əks olunub.